Heyləqan rayonu mərkəzi xəstəxanasıdır. Çəkirik belə. Bu televizor kanallarına atırıq. Burada icra hakimiyyətinin işçiləri də deyir ki, yox, o çəkiliş ayrı yerdə, ayrı yerdə. Ə, bu videonun da çəkib yalandan ayrı yer demək olur. Belə şey də var. Belə hər şeyə bir söz axtarırlar, taparlar. İstəyirlər ki, nəysə bir söz tapıb, hər şey cua ki, göydə uçan şeydə, yerdə zibilli nətər bərbaq çəkmək olar göydə. Bu harada var, ora çəkilir də. Burada başqa şey çəkilməsə. Bu da, bax, balınsiya. Bizim gözəl balınsiyamız. Beyləqan rayon mərkəzi xəstəxanası. Bax, bu da ışıq. Ləxlı bina. Küçülüb buralar elənir. Təmiz, ləxlıdır. Bax, belə qəşəng işlər gedir, ləxlı. Bu da, indi buna görə nə ad verəcəklər ki, ha, ora balınsiyanın ətrafı dəyildi, ora başqa yerdir, çəkilib ora. Bu da belə, deyək, ha. Hə, bax, bu da hamısı rayonun üst qorusu. Bu da belə, bax, balınsiyanın burada arxadan balınsiya girişdi. Bax, belə, bu qədər. Bərdə TV olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də dinləyib, ictimailəşdirməyə hazırıq.